Salam, Səbail rayonu 91 sayılı tam orta məktəbin kimya müəllimi Gülnarə Nəbiyeva. Bugün biz sizinlə suda məhlullardan söhbət açacağıq. Eləcə də maddələrin suda həll olması zamanı nə baş verdiyini, məhlulların tərkibinin hansı yeni keyfiyyət xüsusiyyətlərinə malik olmasını məhz bugünkü dərsimizdə öyrənəcəyik. Bizə məlum olan məhlulları xassələrinə görə, yəni rəng, dad, şəffaflıq, qeyri-şəffaflıq və s. xassələrinə görə təyin edə bilərik. Məlumdur ki, məhlullar adətən rəngli, rəngsiz, şirin, turş, acı və duzlu, şəffaf və qeyri-şəffaf olur. Gəlin, həll olan maddənin miqdarını bildirən doymuş və doymamış məhlul anlayışından söhbət açaq. Müəyyən temperaturda həll olan maddənin daha həll ola bilmədiyi məhlul doymuş məhlul adlanır. Müəyyən temperaturda həll olan maddənin əlavə miqdarının həll ola bildiyi məhlul isə doymamış məhlul adlanır. Maddələrin otaq temperaturundan yüksək temperaturda hazırlanmış məhlulunu soyutduqda ifrat doymuş məhlul alınır. Soyuma prosesi elə aparılmalıdır ki, məhlulda kristallaşma baş verməsin. Necə düşünürsünüz? Məhlullar daha hansı keyfiyyət xüsusiyyətlərinə malikdir? Bu məqsədlə gəlin, məhlulun qatılığını müəyyən etmək üçün duru və qatı məhlul anlayışlarını bir-birindən fərqləndirək. Məhlulun müəyyən həcmində həll olan maddənin miqdarı az olan məhlul duru məhlul, çox olan məhlul isə qatı məhlul adlanır. Məsələn, bir stəkan suda 1-2 qənd parçasının həll edilməsindən alınan məhlula duru, 4-5 qənd parçasının və ondan çox miqdarda həll edilməsindən alınan məhlulu qatı məhlul hesab etmək olar. İndi isə verilmiş məhlulları təyin edək. Baxaq görək bu verilmiş məhlullar hansı kimyəvi stəkandadır. Həll olma əmsalı. Gəlin, maddələrin həll olma qabiliyyətini həll olma əmsalı ilə ifadə edək. Müəyyən temperaturda 1000 ml, yəni 1 litr həll edicidə maddənin həll ola bilən qramlarla miqdarına həll olma əmsalı deyilir. Həll olma əmsalı KH ilə işarə edilir. Vahidi qram bölünsün litrdir. Həll olma əmsalını doymuş məhlulda ekranda göstərilən düsturla hesablamaq olar. Məsələn, 20 dərəcə Selsidə 1000 ml suda ən çox 2040 qram şəkər həll olur. Bu o deməkdir ki, 20 dərəcə Selsidə şəkərin həll olma əmsalı 2040 qram bölünsün litrdir. Bu məqsədlə gəlin, müəyyən duzun həll olma əmsalına aid məsələni həll edək. Həll olma əmsalına temperatur və təzyiq kimi amillər təsir edir. Maddələrin həll olma əmsalı temperaturdan asılı olaraq dəyişir. Temperatur yüksəldikcə, əksər bərk maddələrin suda həll olma əmsalı da artır. Qazların suda həll olması isə əksinə azalır. Qazların suda həll olması təzyiqlə düz mütənasibdir. Yüksək təzyiqdə qazlar suda daha çox həll olur. Bunu biz təzyiq altında çoxlu karbon qazı həll edilmiş mineral su butulkalarının ağzı dərhal açıldıqda müşahidə edirik. Bu halda böyük təzyiqlə artıq miqdarda həll edilmiş qaz məhluldan ayırıb çıxır. Bununla da biz sizinlə məhlulun tərkibinin keyfiyyət xüsusiyyətləri və həll olma əmsalı mövzusu ilə tanış olduq. Diqqətinizə görə minnətdaram.